teşekkür ederim. Ağabeyi hoş gördük. İlk defa yapıyorum. Ben isterim ki bu aileyi tebrik ederim. Çok azizsiz. Çok yakınlarsınız. Eminim ki kızımız başımızı güzelleyecek. Hele de oğlanma. Size sevgi arz olurum. Bəyimiz də sənə sənə gəlmimizi rəqsə dəvət eləsin. Həmir olur, onları lent alsın. Bəlkə də neçə illər keçəndən sonra hamının yaddaşına qalacaq, amma qoy qalsın ki, mən bugün Bakıda məsələn boya görə gəlmişəm. Yaxşı, sizə gəlmişəm. Sənə görə. Çox sağ olun. Yer ayıram olan Rəhmət olmasa o səhnəni biraz boşaldır. Harik ediyoruz sizdən artıq dərəcədə. İster kalbim yarısı mahcuman, ister sen bahşedin.
vardı onu isteyen seslenecek. Rakiplerimizi dostlarımız olan beylere. Sağlıkçı tebrikimizi ilerleyelim. Gönderden haberimiz var. Gönder ezberlemeyi.
Evde albomu açsam görersen güzelli berek şekilimiz var yani bilersen. Özünün çeşmesinde olsun. Ha ha ha! Tabii ki de dünyaya geleceğiniz ayrı olsun. Çok memnun oldum. Teşekkürler.